Salam, mən Nurlan Quliyeva, Riyazət informatik. Fatih komandasının kapitanıyam. Komandamızın digər üzvləri. Həsənov Elşən, məsləhətçi. Digər üzvləri Vasif Həsənov və Sənan Rəhmi. Komandamız Texnofest festivalına çox funksiyalı kənd təsərrüfatını Robot Combatex layihəsi ilə qatılıb. Layihəmizin əsas məqsədi kənd təsərrüfatına əkinçiyə kömək edəcək ağıllı maşın yaratmaqdır. Fikrimizcə, yaratdığımız dinamik robot, strateji məhsul olan taxıl istehsalının artırılmasında mühüm rol oynayacaq, istixana təsərrüfatlarının inkişafında, yenilənməsində, müasirləşməsində əvəzsiz yer alacaq.